Moskvada yerləşən Krokus City Hall konsert zalında terror törətməyə də ittiham olunan şəxslərin hücumdan əvvəl psixotrop maddələrdən istifadə etdiyi məlum olub. Rusiya mediasının yaydığı məlumata görə, hüquq mühafizə orqanlarının əməkdaşları sözü gedən şəxslərdən ekspertizə nəticələri götürüblər. Təhlillər sübut edib ki, terrorda iştirakı ehtimal edilən şəxslərin qanında aqressivliyin artması və qorxu özünü qoruma instinktinə məhfedən narkotik maddələr olub. Məlumatı bildirək ki, martın 22-sində Rusiyanın paytaxtında yerləşən Crocus City Hall-da terror aktı baş verib. Hadisə nəticəsində 140-dan çox insan həlak olub. Prezident Vladimir Putin də terrorda əli olan şəxslərin və onun sifarişçilərinin mütləq şəkildə cəzalandırılacağını bildirib.